Herkese salamlayıram. Sizinle ben Samir Mirzaoğlu'yum. Ben size kompüter programlarının ve xarici dillerin öğrenilmesinde en qabacıl metodlardan istifadə ederek video derslerin hazırlanmasında ixtisaslaşmış West Group şirketinin növbəti video dersliyini təqdim edirəm. Elde ettiğiniz bu video derslik size işçi grup kompüterler için nəzərdə tutulmuş Microsoft Windows XP Professional əməliyyat sistemini öğrenməyə imkan yaradır. Kod adı Whistler olan Windows XP əməliyyat sistemi Microsoft şirkətinin Windows NT ailəsinə aiddir. 2001-ci il oktyabr ayının 25-də ilk dəfə buraxılan bu əməliyyat sistemi Windows 2000 Professional versiyasının inkişaf etmiş formasıdır. XP adı isə ingilis dilindəki experience, yəni təcrübəli anlamına gəlir. Həm server, həm də işçi grup kompüterlər üçün versiyası olan Windows 2000-dən fərqli olaraq, Windows XP sırf işçi kompüterlər üçün nəzərdə tutulmuş bir əməliyyat sistemidir. Onun serverlər üçün analoğu isə Microsoft şirkətinin digər məhsullarından biri olan Windows Server 2003 əməliyyat sistemidir. Windows XP əməliyyat sistemi istifadəçilərə təyinatına və kompüterin texniki göstəricilərinə əsaslanan bir neçə versiyada təqdim edilir. Windows XP Professional Edition özündə uzaqdakı kompüterin iş stoluna qoşulmaq, faylların Encrypting File System, yəni şifrələnən fayl sistemi ilə şifrələnməsi, çox prosesorlu sistemlərin dəstəklənməsi və resurslara giriş sisteminin mərkəzləşdirilmiş idarəsi kimi funksiyaları olan sırf işçi kompüterlər üçün nəzərdə tutulmuş bir əməliyyat sistemidir. Windows XP Home Edition. Bu versiya isə sırf evdə istifadə etmək üçün hazırlanmışdır. Bu versiya bahalı olmayan Professional Edition versiyasının yarımçıq versiyasıdır. Amma eyni nüvəyə əsaslandığında qeyd edə bilərik. Windows XP Media Center Edition. Bu versiyada digər versiyalar kimi Professional Edition versiyasına əsaslanaraq özündə ondan fərqli olaraq xüsusi multimedia proqramlarını birləşdirir. Adətən bu əməliyyat sistemini TV kart və uzaqdan idarə pulti ilə təchiz edilmiş kompüterlərə quraşdırırlar. Ən önəmli xüsusiyyətlərindən biri də onun televizora qoşulması və uzaqdan idarə pulti ilə idarə olunmasıdır. Bu sistem həmçinin radio dalğaların qəbulu üçün gərəkli olan funksiya ilə də təchiz edilmişdir. Windows XP Starter Edition funksiyonallığında həddindən artıq məhdudiyyət olan bir versiyadır. Bu versiyanı inkişafda olan və ya maliyyə cəhətdən zəif olan ölkələr üçün hazırlamışdırlar. Bu versiyada eyni anda 3 proqram işləyə bilər və hər proqram isə cəmi 3 pəncərə aça bilər. Sistemdə şəbəkə funksiyası mövcud deyildir. Bu əməliyyat sistemini əməli yaddaşı 512 MB olan, sərt yaddaşı 120 GB və mərkəzi prosesoru isə Intel Celeron və ya AMD Duron olan kompüterlərə quraşdırırlar. Windows Fundamentals for Legacy PCs. Bu versiya köhnə kompüterlərə quraşdırıla bilən Microsoft Windows XP Embedded Service Pack 2 versiyasının yarımçıq versiyasıdır. Windows XP Edition N. Bu sistemdə Windows Media Player və digər multimedia proqramları mövcud deyildir. Bu versiya Avropa Anti-İnhisar Komissiyasının təkidi ilə Windows XP Professional versiyasının sadələşdirilməsi əsasında yaradılmışdır. Baxmayaraq ki, dediyimiz kimi, bir çox multimedia proqramları mövcud deyil, amma istifadəçilər çatışmayan proqramları internetdən, Microsoft'un internet səhifəsindən yükləyə bilərlər. Eləcə də digər versiyalar, hansıları ki, ekranda görürsünüz. Bu versiyalar haqqında da internetdəki axtarış sistemlərindən istifadə edərək yetəri qədər məlumat tapa bilərsiniz. Biz sizinlə əldə etdiyiniz video dərslikdə məhz Windows XP Professional versiyası haqqında danışacağıq. Sistemin idarə paneli, problemlərin diaqnostikası, parametrlərin sazlanması və digər bu kimi mövzulara baxacağıq. Bu video dərsliyi əldə etməklə siz evdən çıxmadan, istənilən vaxtda və Azərbaycan dilində proqramı öyrənmək imkanı əldə edirsiniz. Həm də diski əldə etməklə nəinki özünüz, sizinlə bərabər həm də yaxınlarınız da bu proqramlara yələnəcəklər. Siz də müasir dünyanın imkanlarından istifadə edin. Odur ki, sizə Microsoft Windows XP Professional əməliyyat sisteminin öyrənilməsində uğurlar arzulayıram.